Hala böyle bahçeyi mi bakıyorlar? Ne? Özel yer mahkeme. Yok, mahkeme başladı da bitti de. Ne karar verildi mahkemede? Neyse, Nerman Rayon Mahkemesi'nin kararı kuvvetinde saklanıldı. Vekilin ondan çok vesadeti var idi, heç biri təmin olunmadı. Üstüm de bütün vesadetlerden razılığını bildirdi. Qeyd edildi ki, eğer karantinin pozulması, 3 nəfərlə biz karantini pozmuşduqsa ki, maskadaydıq ve mesafe saxlayırdıq. Hal-hazırda mən 6 nəfərlik kamerada qalıram. Heç bir qoruyucu vasitə yoxdur. Yani bu karantin qaydasının pozulması deyilsə, o karantin qaydasının pozulması olur. Xeyli vəsatət vardı. Polis işçilərinin gətirilməsi, aparılması qaydasının izah olunması, hansı əsaslarla polisə müqavimət haqqında maddənin ittihama əlavə olunması heç biri təbii ki təmin olunmadı. Nərman rayonun qərarı kuvvəsində saxlanıldı. Amma mən sizə deyim ki, atası kimi bu iş burada bitməyəcək. Biz bu haqsız qərardan Avropaya qədər şikayət edəcəyik. Sadəcə olaraq bu işi bura gətirmək lazım deyildi. Mən bu işin axıracan gedəcəyim. Rüsum öz haqqını alacaq. Mən gördüyüm qədərilə olunmayıb, amma vəkilin vəsatətindən məlum oldu ki, şöbədə fiziki təzyiq olub. 18 saxlanma yerində heç bir təzyiq olub. Yəni, Rüsum özü də qeyd elədi ki, kamera görüntüləri varsa göstərilsin ki, mən hansı formada maşına mindirilmişəm və o mülki maşın olub, hər hansı bir xidməti maşın olub. Bunda isə NATO markalı maşın olub. Və bildiyiniz kimi, sosial şəbəkələrdə də bu vurgulanıb ki, birbaşa polis rəisi özü gəlib, təhsil nazirliyindən üstləmi aparıb və Allah verdiyəsən olub. Yəni, bu qədər, yəni, hamı hər şey bilir adresində və neçə vaxtı sosial şəbəkələrdə müzakirə olunur. Yəni, bu qədər, yəni, əlavə edəcəyim başqa bir şey yoxdur. Teşəkkür edirəm.